Salam, xoş gördük. Bugün isimlerin qaydasını izah edirəm. Birinci suala baxaq. Birinci sualda düzgün variant istəyir. Və birinci sualda birinci bəndə deyir ki, hansı ki animate, yəni canlı varlıqlara aid olan sözlər istəyir. Cooker bilir ki, sobadır, cansızdır. Mikser də cansızdır. Biri çıxırıq variantlardan, canlılara aid deyil. İkincidə deyir ki, feminine gender, yəni qadın cinsinə aid heroindən heyrəs düzdür. Hər ikisi düzdür. Daha sonra üçüncüdə divorce, worship ibadət deməkdir. Worship də müharibə gəmsidir. Deyir ki, bunlar yəni derivativ, düzəltmədir. Xeyr, worship mürəkkəbdir, compounddur deyə çıxırıq. Üçü çıxdıq variantlardan. Cavab qalır 2, 4, yəni D variantı. Dördə baxırıq. Burada covert sözü və cowardice sözü isimlərdir, bəli. Covert həm də qorxaq insana deyirlər. Yəni isimləşmiş bir sifət kimi bir şeydir. Məsələn, ördək kimi deyilir bir kəsə. Və burada worship də demək ki, sadə isimdir. Ya burada ship. Şəkilçi filan deyildi. Bunu demədim bayaq. Ona görə də simple gedir. Yəni burada derivativ deyil. İkinci sualda düzgün variant istəyir. Deyir ki, məsələn, isimlər plural. Yəni bax, bu isimlər people-dır, cattle-dır, police-dir. Bunlar yəni plural verbs, yəni cəm xəbər qəbul edir. Bəli, düzdür. Daha sonra ikincidə isimlər də etiksi, fizik, matematik, always-dir. Həmişə deyir, tək xəbər olmur, həmişə olmur. Yəni bəzən dedik ki, insanlara xas olanda, məsəl üçün mənim riyaziyyatım deyərkən, o zaman xəbər cəm olur. Amma elm mənasında o zaman tək olacaqdır. Buradakı always sözünə görə olmaz ikiləri çıxırıq. Yəni ki səhvdir. Üçüncüdə deyir ki, iron, the stone, the wood, bunlar hər ikisi həm sayılandır, bəli sayılmıyor, həm də sayılmayandır. Bax, iron həm dəmir deməkdir, həm ütü mənası var. Stone da, yəni sayılan daşdır, da sayılan mənası da var, sayılmayan mənası var. Wood da meşə mənasında sayılır, təxtə mənasında sayılmır. Yəni, stone burada material mənasında sayılmır, amma daş kimi stone deyə bilərik, bir daş. Dördüncüdə, both singular and plural forms of these nouns, series, species, means are the same. Yəni, bəli, düzdür, a series, series, a species, species, a means, means şəklində deyirdik. Yəni, təkdə də cəmdə də eyni olandır. Ona görə də 2-dən başqa hamısı düzdür, yəni A variantı. Üçüncü suala baxaq. Üçüncü suala deyir ki, düzgün variant istəyir. Demək, birinci də deyir ki, a noun can function as a subject, predicative, object, attribute, adverbial modifier. Bəli, yəni isim cümlədə mübtədə ola bilər, xəbər ola bilər. Daha sonra tamamlıq olar, təyin və zərflik funksiyasında işlənə bilər. Bu düzdür, bir düzü saxlayırıq. Nouns have gender, number and case categories. Yəni, noun isimlərin deyir, cins, say və hal kateqoriyaları var. Bəli, düzdür. Bunlar nəzəriyyə suallarıdır. Üçüncüdə deyir ki, yəni, S və ya ES artırmaqla düzəlir ismin cəm forması, bəli, düzdür. Dördə isə deyir ki, bax, worked, stoned, experience, poultry, time are, həmişə deyir, uncountable, xeyr. Yəni ki, həmişə uncountable deyir. Çünki a work mənasında, bir də work əsər mənasındadır. Yəni deyirəm, bayaq stone, bayaq sayılan və sayılmayan mənası var. Experience, təcrübə, sərgüzəş mənaları var. Poultry, demək, quşçuluq deməkdir. Toplu isimdir, amma məsəl üçün, quş ətləri mənasında uncountable gedir. Əti mənasında time həm sayılan, dəfə mənasında sayılır, amma vaxt mənasında sayılmır. Ona görə burada cavab nə qaldı? A variantı, yəni 4-dən başqa 1-2-3 hamısı düzdür. 4-cü sualda səhv variantı istəyir. Demək, team, crew, family, armor, collective, bəli. Yəni bu sözlər kollektivdir, bəli, düzdür, bizə səhv istəyir. Sibling, nurse, bu sözlər deyək, həm qadın və kişi cinsi var, bəli, düzdür. Yəni bilmirik ki, orada qadın və sibling, bacı, qardaş deməkdir. Yəni biz burada belə deyək, qadına da aid olur, kişiyə də aid olur. Məsəl üçün, amma tutaq ki, hero, heroin olanda artıq burada qadın, kişi cinsləri fərqlənir. Amma bu cür isimlərdə, yəni fərqləndirmək olmur. Sonra C variantında bizon, sheep, deer, swine, bunlar deyir, həm deyir, tək həm də cəm formaları eyni olur. Göstərməsə, a bizon, bizon, a sheep, sheep, bu şəkildə bu da düzdür. D variantında criteria, gravity, analysis, zoos, bacteria are plural nouns. Burada gravity təkdir deyə olmaz çıxırıq, qalanlara cəmdir. Bu da alınma sözlərdir, fərqli şəkildə cəmlənmələrini göstərir. Y variantında, demək, piano-dur, yəni bu sözlər piano, kilos, zeros, fotos, solos, bunlar həmişə deyir, yəni ki, S şəkisi artırmaqla üzər, bəli, düzdür. Demək ki, səhv olan burada nədir? D variantıdır. 5-ci sual maraqlı sualdır. Demək, burada
Birinci deyir ki, A variantında Adolf və Noranın anası. Yaxşı, Adolf və Noranın anası olsaydı, yəni bunlar bacı qardaş olsaydı, bu zaman olmalıdır is, yəni arıyoğun gəlmir. Amma burada ola bilərdi ki, Adolf və Noranın anası, yəni həm Adolf və bir də Noranın anası ikisi ola bilərdi. Məsəl üçün, ar ola bilərdi. Amma burada heroines qadın cinsinə aid olduğuna görə heroində, ona görə, bax, bu uyğun gəlmir, cins məsələsidir. Yəni, iki tərəfdən də baxsaq, görür ki, bir tərəfdən baxsaq, xəbər uzlaşmır. Həm də ki, burada heroin, yəni Adolfa görə uyğun gəlmir. Ya ola bilərdi ki, Adolf və Noranın anası, ya bu zaman bacı qardaşla demək. O zaman onlardır ki, is and heroin, düzdür. Amma ayrı-ayrı olsa, artıq orada cins heroin sözü uyğun gəlmir Adolfa görə. B variantında Adolf və Noranın anası, indi burada düz ola bilər. Amma bir, burada nə körü diyor işidir. Bax, bu ən artikli var ha. Ən heroin, h, heroindir deyə samitlə səslənir. O zaman bizdə heroin olmalıydı. Yəni, burada artikl, məsəl üçün, düz olsaydı, düz ola bilərdi. C variantında Nora və Adolfun anası, Nora həm Nora, bax, həm də Adolfun anası, bax, iki nəfərdir. Bunlar deyir, qadın qəhrəmanlar kimi xatırlanır, bax, bu düzdür. Yəni, bu mənada baxmaq lazımdır da. Həm o mənada, həm tək mənada Nora və Adolfun anası bacıdırlar, məsələn. Həm elə baxmaq olar, həm də ki, ailə arıqda baxmaq olar. Bax, C variantı düzdür. İndi D variantı niyə səhvdir, ona baxaq. Deyir ki, bax, ofda nəvələ baxırdıq da, yəni söhbət ofda bacıdan gedir. Kimin bacısıdır? Adolfun babalarının bacısı deyir. Bacısı olduğuna görə vör ola bilməz. Axı, burada bir nəfərdən söhbət gedir. İ variantında deyir ki, bacılar, aha, deyir ki, kimin bacıları? Adolfun və Noranın babası. Deyir ki, Adolfun deyir, belə deyək də, Adolfun bacıları və Noranın babası. Bax, burada elə bil ki, ikidən çox adam var. Burada da bir dənə Noranın babasıdır. Axı, Noranın babası qadın deyil. Ona görə də, bax, burada yenə cins məsələsi körlanır. Ona görə cavabımız nə qalır? C variantı. 6-cı suala baxaq. Deyir ki, bu da ona oxşardı. Campbell və Robertsonun atası, deyir, mühəndisdir. Bizdə burada səhv istəyir də. Demək ki, Campbell və Robertsonun atası ola bilər. Yəni, bunlar qardaşdırlar. Bunun atası da, deyir, mühəndisdir. Bəli, düzdür. Bir variantında Campbellin və Robertsonun ataları, yəni ayrı-ayr adamlarda, bunlar bir Campbellin atasıdır, bir də Robertsonun atası. İki nəfərdilər. Yəni, bunlar ikisi də mühəndisdirlər. Həm Campbellin atası, həm də ki, Robertsonun atası. C variantında Campbell və Robertsonun atası mühəndisdir. Burada bir Campbell ola bilər, Campbellin özü. Bir də Robertsonun atası, bax bu, Robertson yox ha, Robertsonun atası deyir ki, yəni mühəndisdir. Ola bilər, bu da düzdür. D variantında Campbell Robertsonun atası deyir, burada işləyir. Aha, buna biz iki tərəfdən baxa bilər. Bir, Campbell və Robertsonun atası deyəndə, axı burada iki nəfər ola bilər, məsələn. Deyir, həm Campbell, yenə həm Campbell, bir də Robertsonun atası. Bax, eynidir də. Bunlar, yəni burada işləyir. Eyni, bax, C variantından D variantı eyni mənəyə gəlir. Biri var, deyir ki, mühəndisdir, biri var, burada işləyir. Eyni mənəyə gəlib çıxır. Yəni, bu da düzdür. D variantına baxaq. Deyir ki, Campbell və Robertsonun atası. Burada indi Campbell ola bilər, Robertsonun atası da ola bilər. Hər ikisi olsa, burada work yox olmalıydı. Works yox, work olmalıydı, əgər hər ikisi olsaydı. Yox, əgər. Olsaydı ki, Campbell və Robertsonun atası tərəfindən baxsaq, yəni bunlar qardaşlar tutaq ki, bunun atası bir nəfərdir, deyir ki, işləyir birlikdə. Aha, kimlə birlikdə işləyir? Aha, yoxdur burada başqa bir şəxs. Bax, bu together sözü, yəni bu qaydanı pozur. Ona görə Y variantı səhvdir. Ya da belə ola bilərdi, əgər onlardı Campbell və Robertsonun atası, yəni Robertson yox, Robertsonun atası, work olsaydı, bax, məsələn, burada together-yə, məsələn, ya belə də ola bilərdi. Burada, məsələn, works yox, work olsa da düz olardı. Yəni, iki tərəfdən baxmaq olar bu testlərə. 7-ci suala baxaq. Yenə düz variant istəyir. Mr. Hans deyir. Bax, Mr. Hans, Guardian was much larger than the covers. Bax, burada Mr. Hans, Han adı da, yəni burada Hans, belə deyək də, ola bilərdi. Hans adı ola bilər, Mr. Hans ola bilər, yəni ola bilər. Amma buradakı Z varsa da, demək, soyadıdır da. Soyad olduğuna görə biz burada Cooper yox, Coopers olmalıydı. Bax, düzgün yazılmalıydı bu. Yəni, soyadlar bilir ki, S apostrofla yazılır. Ona görə A variantı səhvdir. Amma Mr. Hans ola bilər, Hans adı ola bilər. Yəni, bu düzdür bura qədər. B variantında,
Baxır ki, burada child deyir. Apostrof vesir. Ha, yəlik deyir, amma burada yəli ait bir şey yoxdur axı. Uşaq deyir ki, we all were stand by the young child in the, yəni child in the room paintings. Yəni burada görürsüz söz sırası pozulubdur. Ola bilərdi ki, young child's paintings in the room. Bu şəkildə ola bilər. Bax, həm söz sırası pozulub. Yəni bu şəkildə yəli olmur. Belə suallara baxana görür ki, bax, istərə fikir verməkdir. Ya apostrof vesir, ya əsl apostrofdur. Yazılış demək bu testdə bizdə yazılışı soruşur. Sivayadın da nədir? Demək, baxaq görə burada nə istəyir? These gigantic statues heads can be seen far away. Aha, demək burada nədir? Baxırsınız. Demək bu deyir nəhəng heykəllərin başları. Bax burada, bax statues heads. Bax burada apostrof yoxdur da. Yəni apostrof işarəsi yoxdur deyə yəli göstərən bir şey yoxdur. O zaman bax bu da səhvdir. Yəni apostrof məsələsi var da. Burada görsünüz birində məsəl üçün apostrofisi yox, es apostrof olmalıydı. Daha sonra burada söz B vəzə söz sırası pozulur. Burada apostrofu yoxdur C variantında. İndi görək D variantında nə var? There used to be two portraits of Johns in the hall. Bu ola bilər, bu düzdür. Johns, yəni Johnun deyil portreti. Bu ofnal olanda bu zaman apostrofisi olur. Yəni xüsus isimlərdə. Və ya ola bilər ki, hers, of hers ola bilərdi. Y variantında bunu saxlayaq, D variantını saxlayaq. Y variantına da baxaq. Usually the workload of doctors is less than those of nurses. Belə bir qayda var idi. Zən olanda ya zisof ya da ki zosof bu şəkildə götürürdük. Zətof ya da zosof götürürdük. Amma burada nəyə baxırıq? Məsəl üçün, burada əsas fikir of da nəvə workload, yəni uncountable isimdə təkdir. O zaman biz burada zos yox, zət götürməliydik. Bax, ona görə də bax, burada uzlaşma pozulubdur. Əgər buradakı isim cəm olsaydı, yəni workload-un yanında cəm isim olsaydı, o zaman zos düzüydü. Yəni, bax, uzlaşma gözlənilməyib burada. Ona görə də Y variantı səhvdir. Cavab nə qaldı? D variantı. 8-ci sualda da variantlara baxmaq lazımdır. Heç o cümlədə elə də önəmi yoxdur bunun. Məsəl üçün, birinciyə baxırıq. Difficulties of his situation ola bilər. Onun deyir, vəziyyətinin çətinlikləri ola bilər. 2-də his whole difficult situation. Whole-dan sonra sayıla bilən təqsim gəlir düzdür. Bu şəkildə deyə bilərik. Üçdə nədir? Bax, of his difficulties, yəni burada belə bir, yəni belə deyək, yəlik yoxdur da. Yəni, həm cansızları biz of-la düzəldəndə orada is apostrof filan qoymurduq. Amma canlılara aid olanda bayaq dediyim ki, məsələn, cans, baxın, burada cans olanda o zaman götürə bilirik. Amma bu vəziyyətdə götürə bilmirik. Üçləri çıxaq variantlardan. Sonra, dörddə his situations difficulties, yəni cansız isimləri bu şəkildə yəlik olmur. Olmalıdır, bax, belə. The difficulties of his situation, yəni birdəki kimi olmalıydı. Dördlər də çıxırıq, cavab qalır. İndi 5 niyə çıxır? His all difficult situation yox, situations olmalıydı. Yəni ona görə də və ya yenə dediyim kimi, birdəki kimi düzgün ola bilərdi. Burada olunan situation uyğun gəlmir, yəni uzlaşmır. Cavab nə qalır? 1 nəki, yəni A variantı. 9-da bəlkə sual oxşuyur. Yenə burada müqayisə dərəcəsi olanda ya zət ya da zos şəklində götürürük. Amma burada baxıraq ki, isim uncountable-sa, o zaman biz burada nə götürürük? Zət of. Yəni, sevayatını götürürük. Yəni, burada əzbər bilmək lazımdır bu qaydanı. Yenə workload və ya başqa cəm isim olsaydı, o zaman zos of nurses götürə bilərdik. Amma bu zaman biz sevayatını götürürük. Bunda qaydası var. 10-cu suala baxaq. 10-cu suala deyir ki, bax, altından diamond sözünün, yəni səhv olan ifadəsini seçək. A variantında deyir ki, morfoloji xarakteristikası isimdir. Bəli, diamond, belə deyək də, almazı da qiymətli daş qarşıdır. B variantı morfoloji deyil kateqoriyası tək və təkdir və ümumi isimdir. Bəli, bu da düzdür. Yəni A da düzdür, B də düzdür. C variantı bax, sintaktik deyil funksiyası mübtədadır, subyektdir, xeyir. Bax, burada gözü təyin edicidir, ismin qarşısında gəl. Əgər necklace-siz olmasaydı, o zaman subyekt ola bilərdi. Amma ismin qarşısında gəldiyinə görə attribute gedir də bu. D variantı nədir? Diamond is not compound. Mürəkkəb deyil, bəli, düzdür. Y variantında leksik deyil mənası, aha, demək bu nədir? Transparent olacaqdır. Yəni, şəffaf deyil, həddən artıq deyil, bərk deyil, qiymətli daşdır. Bax, bu düzdür, yevayanda düzdür. Demək, cavab nə oldu? Sevayanda. Dediyim ki, bax, bu subyekt deyil. Diamond burada subyekt deyil. Attribute formasında iştirak edir. Sonra 11-ci suala baxaq. Deyir, səhv ifadə olunan cümləni götürür. Yəni, bax, burada poultry sözü. Poultry nədir? Quş əti deməkdir. Bir də ki, quşçuluq deməkdir. Quş əti mənasında uncountable-dır. İndi görək, burada nə mənada verirdir? Bax, burada poultry over red meat. Yəni, qırmızı deyir ətin üzərinə. Deyir, quş əti və dadlandırıcı gedir. Burada uncountable mənasında verir.
Variantına baxaq. Morfoloji xarakteristikası sözün poultry isimdir. Bəli, düzdür. Poultry isimdir. The word poultry is used as an attribute. Təyin kimi deyir, iştirak edib burada. Təyin kimi belə istifadə olunub. Xeyr. İsmin qarşısında gəlməyib. İsmin qarşısında gəlsə də bayaqki misaldakı kimi daima necə orada işlənmişdi. O attribut gedə bilər. Amma burada isim özü artıq belə deyək də isim formasında. İsmin qarşısında gəlməyib. Demək cavabımız B səhvdir. İndi digər variantlara baxaq. C variantında deyir, poultry derives from the word poult. Poult sözündən əmələ gəlib, bəli, düzdür. D variantında poultry deyir, uncountable, bəli, uncountable dedik ki, burada, baxın, burada ət mənasında, dadlandırıcı mənasında gedir balıq və deyir ki, favor, dad verməkdə, balıq və deyir, yəni, quş əti dadlarında. Və E variantında nə deyir, deyir, leksik mənası sözün poultry, bax, burada deyir, izah edir, quşlardan, məsələn, toyuqlardan, cücələrdən alınan ətdir də bu deməkdir. Demək, 7 düzdür. Cavabımız nə qalır? B variantı. Nəyə görə? Bu da attribute deyil. 12-ci suala baxaq. Səhv istəyir. Bir-bir yoxlayaq. Aunt Barbara's family. Bax, Aunt Barbara'nın ailəsi. Yəni, burada family deyəndə, əgər bunu, məsələn, tək və cəmini bilməksinizsə, o zaman people yanına qoyur. Məsələn, family ola bilsin people. Yəni, insanları. We're having breakfast. Aha, yemək yiyən insanlar da düzdür. Ona görə xəbəri cəmdir. Bəli, bu düzdür. B variantı, the single mother's family. Burada deyir ki, ananın ailəsi ibarət. İbarət olan, yəni hərəkət deyil də, bu insan bunu etmir də. Yəni bu sözə aid olan bir sözdür də. Yəni ibarət, ailə ibarətdir deyir. Düzdür, consist of deyir ki, düzdür. Və C variantında, Cooper's sheep, Richard, bura qədər düz gəlib. Amma burada bir məsələ var. Baxın, AT site-dən gəldiyinə görə qarşısında E yox, N olmalıydı. Aydındır, yəni burada article artıq fikir verir, uzlaşmadır. C variantı səhvdir. D variantı baxaq görə səhvdimi? Xeyr, bax D variantında da görür ki, artıq James, yəni bu şəkildə verə bilər. Ya James apostrof qoya bilərik, çünki sonu S-dən bitib. Və ya apostrof S-də şəklində deyə bilərik. Məsələn, James apostrof S şəklində düzdür. E variantı da artıq düzdür, baxaraq ki, yenə adlar düz yazılıbdır. Yəni burada heç bir səhv yoxdur. Demək, C variantında səhv nə oldu? E yox, N artiklı olmalıydı. Əgər olsaydı, yəni burada da sayıd samidə hər zaman fikir verməliyik artikallarda. 10-cu sualda nədir? Uzlaşma deyil. Bax, bu fenomenondur, fenomenadır. Bilir ki, fenomenon təkdir, fenomena cəmdir. Biz bunları əzbər bilməliyik. Məsəl üçün, A variantına baxaq. Deyir ki, the tornado is one of the, one of them sonra bilirik ki, cəm olmalıdır. Fenomenon burada təkdir olması, yəni cəm isim, fenomena olmalıydı. Bir variantında S şəxsi qəbul etmir, çıxırıq. Görə E varsa, amma burada cəm isim gəlibdir. Olmaz, uzlaşmır. D variantında baxaq görək. A, fenomena veribdir. A, ola bilər. Deyən amma gedəyə qal. Bəli, bəli, düzdür. Çünki niyə? One of-dan sonra cəm isim gələr dedik. Əgər one of olmasa da əlbəttə səhv ola bilərdi. Ona görə burada one of-dan sonra bayaq dedik ki, one of-dan sonra isim cəm olmalıdır. Düz veribdir. Amma burada one of-dan sonra görsünüz, isim, yəni fenomenon olmalı deyildi. Ona görə səhvdir o. Demək, D düzdür. E variantında weather, fog, sound are also natural phenomena. Yəni, yenə S şəxsi artıra bilmərik bunlara. Demək, cavab nə oldu? D variantı. 14-cü suala baxaq, yenə oxşardır. Tom devoted his life to the study of this phenomenon. This təkdir, fenomenon təkdir, düzdür. Bunu saxlayaq. D, E varsa baxaq. Başqa şeyə baxmağa ehtiyac yoxdur. E varsa E təkdir, amma fenomena cəmdir, olmaz. Sonra E şəxsi artıra bilmərik. Sonra bura baxaq görə nədir səhv? D variantında. The explosion of Tunguska is still considered weird. Aha, nature phenomena. Yəni, hələ dedir, tanınır deyir. İbarətdir, belə deyir. Hələ də ibarətdir. Belə deyir də, təbiət deyir fenomenası kimi. Burada fenomena cəm şəklində veribdir. Amma belə deyək də, bu da tək isimdən danışır. Yəni, burada cəmliyə aid olan bir şey yoxdur. Yəni, məsələn, deyir, partlama necə tanır? Fenomenalar kimi tanımır, axı? Fenomena kimi tanınır? Ona görə də, bax, burada uzlaşma yenə mənaca uyğun gəlmir. E variantında yenə, bax, deyir ki, indexes of paranormal phenomenon. Bax, burada da of the paranormal phenomenon olmalıydı. Yəni, burada da düzgün yazılmayıb. Cavab nə qaldı burada? A variantı. 15-ci sualda, yəni burada bizon sözünü bilsək ki, bizon, bizon, eşib-şib bunların sırasındadır. Ona görə bizons S artıra bilmərik.
Bax, bunları çıxdıqca cavabımız nə qaldı? 2 ilə 4, yəni C variantı. 16-cı suala baxaq. Biz mathematics, yəni burada, bax, mathematics elm adı kimi getmir də. Yəni ona aid olan bir pratik bilik kimi gedir. O zaman bunun xəbəri iz yox, ar olmalıdır. Bu zədə düz istəyir buradan. He got $3 worth of popcorn. Burada belə bir məsələ var. Olmalıydı, $3 worth of popcorn şəklində olmalıydı. Çünki 3 deyir ki, $3 dəyərində olan popcorn. Yəni burada $3 bir kimi başa düşülür. Yəni dedik ki, məsafədir, puldur, zaman kəsiydi. Bax, bunlar bir tək xəbəri təkdə olur və bir vahid kimi götürülür. Ona görə B variantı səhvdir. C variantı nədir? Baxaq, Jack və Susanda deyir ki, at Jack və Susangildə. Ola bilər, yəni Jack həm Jack, həm Susan ikisi bir, ikisinin belə deyə də evi bir ola bilər. Keçən gecə deyir oldu. Yaxşı vaxt keçirdik. D variantında bunu saxlayaq, C variantını. Zeymət Alice demək burada səhv nədədir? A. Biz bilirik ki, shoes shop yox, shoe shop olmalıdır. Belə bir qayda var ki, əgər iki isim yan-yana gəlirsə, birinci isim təkdə olmalıdır. Əgər elə isim var ki, onların tək yoxdur, o zaman cəm ola bilər. Məsələn, customs sözü, gömrük deməkdir. Bunun məsələn, təki yoxdur, o zaman customs ola bilər. Amma tək isim varsa, təki olmalıdır. Shoe shop olmalıydı. Demək, bu da səhvdir. Y variantından nədir məsələ? My mother's in-law is the kindest person I know. Burada nə ki oran? Bax, mothers cəm şəklində verib, görürsünüz. Amma xəbəri tək veribdir. Yəni, uzlaşmayıbdır. Yəni, burada Y variantından çıxırıq. Cavabı nə qaldı doğrudan? C variantı. Gəldik 17-yə. Deyir, səhvi. Səhvi istəyir. Aha, bir-bir baxaq. We should make a careful study of the old teacher's teaching experience. Düzdür burada. A study düzdür. Careful study. Çünki demək ki, bax burada, burada careful varsa bunu qüvvətləndirmək üçün E artikli işlənir. Diqqətli bir təhsildir, yəni yaratmalıyıq. Of the old teachers teaching, yəni deyir ki, köhnə, yaşlı müəllimlərin təcrübələrindən. B variantında everyone at the table was listening to the captain's experiences on his first sea voyage. Bu düzdür, bura qədər bir səhv görmədim. C variantında a small stone in his left shoe, a small stone ola bilər, balaca bir daş. Onu deyir, yəni sol ayağında, sol ayaqqabısında, yəni Gulliver'ı belə deyək də yavaşıtdı. Bu düzdür. D variantı, the days of our family favor meal and father over dead. Aha, bu ola bilər, dietoları ola bilər. The crown is surrounded by very precious stone, yox, stones olmalıydı. Müxtəlif deyir, müxtəlif daş, müxtəlif varsa, orada bir dənə daş yoxdur da. Müxtəlif daş qaşlarla demək, stones olmalıydı. Demək, cavabımız nə oldu? Səhv istədiyinə görə cavabımız Y variantı səhvdir, yəni. 18-ci sualda tutumlardır. Baxın, a lump of coal düzdür, a flock of birds düzdür, a hive of bees, belə deyək də, bunu əzbərləmək lazımdır. A gaggle of gooses yox, baxın. Demək, biz burada yazılışa fikir verə bilərik. Gooses yox, geese olmalıydı, wolf yox, wolves olmalıydı, cattles, eşəksi artırmaq olmaz. Loss yox, losses yox, lies olmalıydı. Bax, görürsünüz, yazılış səhvdir. Ona görə cavab A variantı qaldı. Amma belə baxanda, məsəl üçün, a pack of wolves deyə bilərik. Bu şəkildə ola bilər. Amma belə deyək də, yəni burada yazılışa baxsaq, artıq kifayət edir də cavab tapmağa. 19-cu sualda neyin uzlaşdırıq da? A board of, məsəl üçün, nə ola bilər? A board of directors ola bilər. Sonra bunlar da əzbərmək yenə. Ki, a pack of, nə ola bilər? A pack of cards. Bir bağlama, card. A school of, deyir, bir, belə deyək, dəstə deyək də, bir sinif balıq. A hive of bees, yəni bir dəstə arı. Yəni, bu da hərəsi fərqli şəkildə olur. O da nə oldu? D variantı. Gəldi 20-ci suala. Düz istəyir. A woman driver düzdür. Two women drivers, hər iki tərəfdə cəvələnib, bəli, düzdür. A man eater düzdür. Amma two men eaters, yəni bu şəkildə olmaz. Çünki, bax, bu sözün özü two men eater olmalıydı. Yəni, bu dəyişmir, sözün özü elədir. Trenə yazıldığı üçün biz bunu bu şəkildə cəmləyə bilməliyik. Ona görə, dörddən başqa hamısı düzdür. Yəni, ayda bu trenə yazılan sözlərin belə cəmlənməsi sona artırılır. Yəni, ki, səhv cəmlənir, bu şəkildə olmaz deyə niyə variantıdır? Gəldik 20-ci suala. Bakteriyum bilirik ki, bakteriyum təkdir, amma arla uzlaşmayıb çıxır. Bakteriyum is the smallest living bacterium. İndi burada tək şəklində verib deyəm.
is small living things. It is simple. Aa, bak burada bakteriyum deyir ki, small living things. Bəs niyə things olsun? Axı burada təkdir bakteriyum, təkdirsə niyə burada cəm form? Axırda deyir ki, nələrdirsə, canlı bir nələrdirsə. Sonra deyir ki, yəni bak burada görürsüz, yəni tək söhbət təkdən gedir, amma things şəklində verib, düz deyil. Bakteriya indi burada cəm veribdir. Are the small living things? Aha, bura qədər düzdür. They are simple organisms that consist of one cell. Ve consist yox. Bax, axı burada tək xəbər gəlibdir, uzlaşmayıb da. Consist of olmalıydı. Ona görə də C variantı da səhvdir. Bizə düz istəyir. D variantı nə isə? Bakteriyum. Aha, görə burada nədirsə. Is the smallest living thing. Ola bilər. Axı burada bakteriyum tək deyirsə, təzən deyil onlar. Görürsünüz, yəni elə bil ki, isimlərə əvəzin uzlaşması düzgün yoxdur burada. Düzgün deyil. İyi var, bakteriya are the smallest living things. Aha, düzdür. They are simple organisms that consist of. Görürsünüz, consist of olacaqdır burada. Yəni, Y variantı. Amma burada consist vermişdi. Cavab düzgün olan Y variantı 21-də. 22-ci sualda düz istəyir. Today health official is expressing great concern about our health. Yox, health. Yəni cəmləməli deyilik. Today health officials are expressing great concern about our health in the future. Bunu saxlayaq. Today health official is expressing a great concern. Eynən concerns olmur. Səhvdir. Seni çıxdıq. Anda çıxmışıq. D variantı. Today health officials are expressing great concern about our health. Yenə olmaz. Çıxdı. Today's today cəmlənməz. Yəni bunu da çıxanda cavabımız qalır. B variantı. 23-cü sualda düzgün istəyir. Burada da uzlaşmada. Street arts görəndə has-dan uyğun gəlmir. Çıxdıq. Street art have-dan uyğun gəlmir. Has olmalıydı. Bu bir. Daha doğrusu iki. Street art usually has a political or social messages. Aha, ev varsa da burada. Bəs niyə messages ola bilər? Olmur axı, uzlaşmır. Demək, C variantını da çıxırıq. Street art usually has a political social message. Bax, görürsünüz, uzlaşıbdır bura qədər, düzdür. Digərlərinə baxaq. Street art usually have yox, has olmalıdır. Çünki bax, artla uzlaşmayıbdır. Ona görə cavabımız nə qalır? D variantı. 24-cü sualda uzlaşmadı. Most coastal cultures develop the canoe, but there are many variations. Yox, variations olmalıydı, meniyə görə. Most coastal cultures develop the canoes, but there are much variations. Yox, yenə uzlaşmayıbdır. Aynen, birini çıxırıq. Most coastal cultures develop the canoe, but there are many variations. Aha, bu many saxlayaq, bunu düzdür. Demək, burada baxırsınız, variation'a much many'ləri uzlaşdırmağa çalışır. Yəni, variantlarda bunlara fikir verə bilərik. Bax, D variantı ilə birbaşa heç cümləyə baxmağa ehtiyac yoxdur. Many variation yox, yenə bu uzlaşmayıbdır. Y variantı many variations düzdür. Amma indi görək, burada nəyi səhv edibdir? Most coastal cultures develop the canoe, but there are many variations in their design. Aha, burada bilirsiniz nə səhvdir. Most coastal culture yox. Culture olmalıdır. Çünki most-dan sonra ya uncountable gəlir, ya da ki cəmsim olmalıdır. Bax, ona görə Y variantını çıxırıq. Cavab nə qaldı? C variantı. Həm most-a görə düzdür, həm də ki many variations-a uyğun gəlibdir. 25-ci sualda yenə uzlaşmada düzgün variant istəyir. Public art has much different form. Form uncountable deyil, axı bunun qabağında much gəlsin. A variantını çıxdıq. B variantında has Public art has many different form. Yəni, many varsa forms olmalıydı. Sonra, public art have many, have yox, has olmalıydı. Artıq uzlaşma, artıq digərinə baxmağa ehtiyac yoxdur. Public arts have many different forms and functions. Bura qədər gəldi düz, amma sonra deyir ki, both when it is, axı iti niyə götürsün burada? Axı cəmi simdir burada, arts deyir axı. Ona görə, həm də həmçin burada it's verib görürsünüz, yəni əvəzliklə uyğun gəlmir. Çıxırıq D variantında. Public art has many different forms and functions, both when it is created and in its ongoing existence. Ha, burada baxırıq ki, art tək veribdir. Aha, burada it ola bilər. Düzdür. Demək, cavab nə qaldı? Y variantı. Həm burada ismə baxırıq, həm də əvəzliyin uzlaşmasına baxırıq. 26-cı sualda deyir ki, düzgün səhv istəyir. Number is a grammatical category which shows whether the noun stands for one object or more than one. Say deyir ki, yəni qrammatik kateqoriya, hansısa ki deyir, yəni whether noun stands for one object, yəni deyir ki, bir olduğunu və ya birdən çox olduğunu göstərir, bəli, düzdür ismin.
Kollektiv isimler deyir, yəni göstərə bilər, həm deyir qrup, məsəl üçün ayrı-ayrı fərdləri göstərə bilər və bəli, həm də ki onları mən single bir tək kimi götürür. Məsələn, ailə, ailə fərdlər mənasında da başa düşə bilər. Ailənin özü bir söz olaraq da başa düşə bilər. Yəni düzdür. Aynən beyni çıxırıq. Several campa deyir, mürəkkəb isimlər var. Ha, passer by, lady bird, forget me not. Yəni bunların deyir sonluğu s-lə, yəni artırmaqla düzəlir, səhvdir. Belə daha doğrusu head words, yəni ilk deyir sözə s artırmaqla düzəlir. Belə səhvdir. Əksinə, yəni sonuncu artırmaqla düzəlir. Məsələn, passer by, passer bys. Lady bird, lady birds, forget me not, forget me not şəklində olmalıydı. Yəni, son, s sona artırılmalıydı. Çünki belə bir qayda var ki, bax, məsəl üçün, forget fail-di də isimdən düzəlir. Məsələn, mazir in love-da mazir in love deyirik. Forget isim olmadığına görə, yəni, belə deyək də, biz onun cəmini axırıncı sözü, yəni forget me nota, nota artırmalıyıq. Amma mazi in love-da görsünüz, mazers in love. Çünki isim olduğuna görə ismi artırıq. Ama forget burada isim deyil, o zaman forget me not şəklində olmalıydı. Və ya tenin olanda adətən lady bird, lady birds olmalıydı. Çünki burada lady bird, yəni burada onun, belə deyək də, bird aid olduğunu göstərir. Bu şəkildə olur. Amma da passers by olurdu. O zaman, demək burada, bax, bu forget me yox, forget me so, notes olmalı idi. Ona görə də demək bu, bu forget me yox, forget me notes olmalı idi. Bunu çıxırıq. Amma burada deyir ki, ilk sözə. Yəni, səhvdir. Cavabımız burada ona görə də C variantıdır. Digər variantlara yenə baxaq. D variantında mürəkkəb isimlər deyir. Hansı ki deyir, yəni. Deyir ki, don't contain a noun. Hansı ki deyir, yəni isim. İsim ibarət deyil. Son deyir, məsələn, hə, bax, budur, bax, forget. Burada deyir ki, yəni ki, isim yoxdursa, forget məsə, isim deyir də. O zaman deyir, esi onun sonunu artır. Bu düzdür. Yevaya da incapanas, yəni prepositional linking element, məsələn, deyir ki, mothers in love, mother in love deyir. Yəni, orada deyir ki, in love, yəni hansı ki sözündən olan bir isimlər, campan var, var, ha. Bax, oradakı ilk isim es şəxsi qəbul edir. Bu da düzdür. Demək, cavab nə oldu? C variantı. 27-ci sualda deyir ki, "Case the grammatical category which shows the relation of the noun with other words in a phrase or" ya, burada düz deyir ki, yəni hallar onu göstərir ki, ismin halları, hal kateqoriyaları, qrammatik onu göstərir ki, onlar həmin yəni başqa sözlər in a phrase or in a cümlədə və ya ifadələrdə belə deyək də əlaqəsi olduğunu göstərir ismin qrammatik halları. Bir variantda campanas deyir ki, yəni, yəliyi deyir, apostrof s-də artırır. Amma hara deyir, yəni, first of word. Məsələn, deyir ki, compound noun-dur. Məsələn, mother in love deyir. Mother in love yəliyi biz necə düzəldirik? Mother in love apostrof s şəklində olur da. Amma burada deyir ki, məsələn, mother apostrof s şəklində olur. Demək, B variantı səhvdir. Yəni, düzgün verməyib. Ona görə bizə səhv istədik ki, cavabımız B-dir. C variantı nə deyir? Gender case of nouns indik. Aha, deyir ki, sonunda s bitən sözlər iki yolla düzələ bilər. Düzdür. Ya deyir apostrof s ilə sonuna qoy, ya da gələcə apostrof qoy. Bəli, düzdür. Deyvayətən deyir ki, iki və daha çox şəxsdən, yəni belə deyək də, yəli olursa, məsələn, ümumi şəkildə. Yəni deyir ki, axırıncı isim apostrof s qoyuruq. Bu düzdür. Deyvayətən sometimes deyir, bəzən deyir, müəyyən deyir isimlər var ki, həm deyir with a single noun, yəni ikinci isim olmadan o deyir, yəlik halda işinə bilirlər bəzi müəyyən isimlər var ki. Bu da düzdür. Demək, cavabına qalır səhv olan B variantı. 28-ci suala baxaq, səhv istəyir. Birincə deyir ki, campanas, deyir ki, campanada, məsələn, mənlə woman olanda, yəni sözlər olanda, məsəl üçün, mən teacher. Bu zaman deyir ki, həm deyir, mən mean teacher şəklində olur. Yəni, hər iki tərəf cəmləri bu düzdür. In campanas, mürəkkəb isimlərdə, məsələn, sözünü deyir, məsəl üçün, only the first component takes the first plural form. Məsəl üçün, ki, məsəl üçün, mother in love və ya father in love deyirsə də, bu zaman deyir, yəni isim cəmlənərkən s hara artırıq, mother hara artırıq. Yəni, bu deyir ki, prepositional olanlarda yəni, bu zaman birinci artırılır. Bu da düzdür. In compound nouns which not contain noun, isim deyir yoxdursa, məsəl üçün, forget me not deyir də, bu zaman deyir, yəni, last element takes the plural ending as, axırıncı bəli, forget me not da necə olur? Forget me notes, yəni, forget orada isim deyil deyə forget deyə bilməli. Forget me notes şəklində axırıncıya artırır. Bu da düzdür. Deyib ayətə, incompound nouns which not contain a noun. Aha, bax, bayaqqın elə bir əksin deyir.
Yəni ilk deyir tərəfi olur. If first yox, last olmalı idi. Ona görə cavabımız D variantı qalır. Yəni so forget me not da forget me notsa artıq isə nota artırmalıyıq. Amma dedi ki forgets olsun. Yox, səhvdir. Y variantda companions, yəni isimdən deyən düzəlirkən a preposition and adverb or adjective is the first component takes the plural form. Yəni birinci tərəfdir, yəni companions. 30-cu sualda bizi səhv istəyir. Demək A variantında baxıraq ki, Premier's Motorcade diyaliklərdən söhbət gedirsə, biz diyaliyi bir başa baxaq, düzdür. B variantında İçazər düz yazılıbdır. C variantında Personal Test yox, Personal Test şəklində olmalıdır. Cavab C variantında digərlərə baxaq. The Tinker of the Company Computers Network. Aha, bu düzdür. Ola bilər bu şəkildə. Bəzi canslar var ki, aposu versin ola bilər. Y variantı Diplomat's Work. Aha, bu da düzdür. Cavab nə qaldı? C variantı Personal Test olmalıydı burada. Yəni, burada mürəkkəb isim kimi gedir də, yəni personal test. 34-cü suala baxırıq. Today news is just as bad as. Yəni, burada nə istəyir? Correct düz istəyir. Yesterday apostrophe news olmalıydı burada. Kism, yəni qədər buna fikir verməliyik. So, this secretary yox, this secretaries olmalıydı. Yəni, y-dan sonra. Əgər samit, məsəl üçün, samitdən sonra y hərfi gəlirsə, o zaman y-yə çevrilir y hərfi. B variantı səhvdir. C variantı historically China has a broad influences sphere in Asia. Burada da düzgün yerlik verməyibdi. Ofla o şəklində olmalıydı. Sonra D variantında the professor's work aha ola bilər. Is it a noun? Bu düzdür. Yəni səhv görməm burada düzgün yazılıbdır. İnsanda adətən apostrof varsa demək insana düz yazılıbdır. Sonra latitude is a distance of a place north or south of Earth's equator. Burada da yəni ekvatorun deyir, yəni burada ofla yəni, uyğunsuz ümumiyyətlə səhvdir. Çünki adətən ofdan sonra belə deyir, of the earth equator olmalıydı. Yəni earth-in qabağında e olur. Buna görə cavab nə qalır? D variantı. 35-ci sual əzbər bilmək lazımdır. Ümumiyyətlə train ilə olanda cəmlənmir bu ortadakılar. Biz burada qıraqlara baxırıq. Məsələn, a whole day, a two whole, he two day whole day olmalıdır. Sonra two days, yəni yan-yana gələrsə apostrof s şəklində olmalıdır. İki də düzdür. Amma two trainer ona cəmlənmir. Ya da ki, apostrof s filan qoyulmur buna. Üç zəhvdir. Burada da baxan, həm e verib, yəni bu şəkildə tri olanda apostrof s verilmir. Ya trainer olur, ya da ki, apostrof s də verilir. Ya da ki, s apostrofla verilir. Yəni ikisindən biri. Buna görə cavab nə qalır? A variantı. Aha. Deyir ki, düzgün variant 36-da istəyir. Cosmic ola bilər. Yəni, burada ümumiyyətlə canlı halda olursa, inəyin südü deyə bilərik, inək südü deyə bilərik, ships full qoyunun, məsələn, yunu deyə bilərik və ya qoyun yunu deyə bilərik. Hər biri düz, yəni, hamısı düzdür, Y variantı. 37-ci sualda, I am in Mr. Jones' class. Aha, Jones da burada düz veribdir. Dedi ki, S varsa, apostrof qoya bilərik. Bir düzdür. 2-də, Mike and Helen's new flat is bright. Bu da düz ola bilər. Saxlayıq deyək ki, Mike və Helen'in yeni mənzili düzdür. I mean Mr. Jones's, aha, yəni S ilə bitiribsə, apostrof S də qoya bilər. Bu da düzdür. 4-də my parents house da is olmalıydı. Çünki house təkdə axı, biz yerlikdə sonraya baxırıq. Söhbət valideynlərdən yox, onların evindən gedir. 5-də the maid cleaned the hotel's room yox olmalıydı, cansız olduğuna görə. The room of the hotel's olmalıydı. Demək, cavabımız nə qalır? 1-2-3, yəni B variantı. 38 asan sualdır. Burada deyir ki, hansıdır, yəni, məsəl üçün, plural positive case, yəni cəm şəklində verilə bilməz. At the baker bilir ki, təkdir. At the doctor bu şəkildə olmalıydı. At the doctors. In the teacher's room, yəni teachers cəm şəklində verə bilərik. The girls da deyə bilərik. Amma 1-2-2-ni doctors şəklində cəmləyə bilmərik. Yəni A variantı. 39-cu sualda düzgün variantı isə komik düzümüyədə. Bayaq da dedik ki, İnək südü deyə bilərik. Amma this cow, this-dən sonra cow uyğun gəlmir. Yəni, uzlaşma yoxdur. A cow milk-ə görə eynən işlədə bilmərik. Çünki milk uncountable-dır, A artikl olmaz. Cows mix inəklərinin südləri, yəni milk cəmləyə bilmərik. The mix of cows şəklində olmaz. Yəni, mix-i cəmlənməməliyik. Cavab nə qalır? A variantı. 40-cı sualda. Kate-in deyir və düz istəyir. Kate-in və onun otağı ola bilər, düzdür. Kate and hers room. Yəni, hers room necə? Hers-dən sonra ümumiyyət, əgər hers Belə deyək də, əvvəzi isə isim gəlməməlidir. Kiləri çıxaq. Amma üçdə hör addır da. Hör ola bilər. Hers and Kate's room.
Əgər ayrı-ayrıdırsa da, o zaman Rum yox, Rums olmalıydı. Üçü çıxırıq. Veya her and Kate's room ola bilərdi. Dörddə də yiyəlik yoxdur. Yəni, dördə çıxırıq. Cavab nə qalır? 1-5. Hers və Kate'in otağı. Yəni, ikisinin bir otağı var. Veya Kate'in və onun otağı deyə bilər. 1-5. Yəni, A variantı düzdür. 40-cı sırada düzgün variant istəyir. Mr. Brown'un evi deyə bilər düzdür. Brown'ların evi deyə bilərik düzdür. At Tom's da deyə bilərik. Amma at Max olmaz. Yəni bu kitablarda mən də baxmışam, yəni görməmişəm ki, elə bir, yəni belə deyək də, bir eləcə apostrof qoymağı, yəni heç bir kitabda qarastıma çıxmayıb. 4 səhvdir. At Max deyə bilərik. Demək 4-dən başqa hamısı düzdür. O zaman cavab B olur, amma səhvimizə cavab da E variantıdır. Hamısını düz götürübdür, amma burada cavab B variantıdır. 40-cı sırada must nouns, yəni must noun həm də uncountable noun deməkdir. Deyir ki, yəni uyğun olan variantda must nounları tapaq. Bax, birincidə iron-u görürük, must noundur. Sonra iron yenə burada, karbon var, oksigen var, yenə burada must noundur. Üçüncüdə nədir? While pig is doing right work must noundur. Dördüncüdə, demək nə var burada? Work yenə must noun gedir. O zaman hamısı düz, yəni E variantı. 43-cü sualda düz istəyir. 4 days trip ola bilər. Düzdür. Bir düzdür. Trip of 4 day belə bir şey yoxdur. 3 4 day, yəni bu 4 day-ə baxmasa 3 trips ola bilər məsələn. A 4 day yox, a 4 day, yəni bu da belə deyək də, həm 4 veribdi day ilə, apostrof s də veribdi. Amma burada uzlaşmır. Yəni bu şəkildə olmamalı. Olmalı idi a 4 3 day, apostrof s olmamalı idi. Bu şəkildə 4-ü çıxırıq. Cavab 1-3, yəni C variantı. Yəni 3-də yəni biz 4 deyə baxmır. Yəni qıraqlara baxana görə düz uzlaşıbdır. Amma 4 deyə burada düzdür. 44-cü sualda düzgün variant istəyir. A closest shop düzdür. Bax, dedik ki, closest jam-dir. Yəni bunun təki yoxdur deyə düzdür. Bir düzdür. Tək olanda, məsələn, a sure shop-da tək, şu təki var deyə, şu deyə bilir. Amma closest-in təki yoxdur, closest şəklində deməliyik. Yəni bu şəkildə 2 səhvdə belə bir yəlik olmur. Yenə burada S artırmırıq. 3D yox, 3Ds olmalıydı. Cavab nə qalır? A variantı. 45-də düzgün variant istəyir. Somebody else is... Aha, somebody, belə deyək də, somebody, ümumiyyətlə, bundan sonra isim gəlmir. Amma kiminsə deyir ki, daha başqa kiminsə evi deyəndə, somebody else is deyə bilərik. Bu düzdür. Today's news-də düzdür deyə bilərik. Qaydada var. The boss is orders düzdür deyə bilərik, apostrofis şəklində. Does the BBC's news programs... Aha, dedi ki, şirkətlər filan da bu zaman apostrofis deyə bilərik. Demək, nə oldu? Cavab hamısı A variantı oldu. 46-cı sual uzlaşmadır. 400 veribsə, demək, burada cəm isim götürməli. Hamısı 500 düzdür. Ofdan da sonra biz cəm götürürük. Amma burada yiyəliklər niyə olsun ki, bunu çıxaq, təki də çıxaq. Offset tree yox, of trees olmalıydı. The National Park Ecosystem has more than... Yəni ki, 400 deyir, növ, ağac növləri var. 400 species of trees olmalıydı. Yəni A variantı. 47-də yenə uzlaşmalı. The bridge is as soft as a cotton yox. Yəni Ankara bu qalanda götürmürük. Sizə Turkish coffee deyə bilərik. Yəni E şəklində deyə bilərik. Kofeyni. Dedik ki, bəzi Ankara bitsinlər var ki, onlar yəni burada fincan mənasında başlayır. Bir fincan kofe kimi demək nəzərdə tutulur. E cotton burada yəni Ankara bitsinlər ümumi şəkildə burada yəni ola bilməz. O zaman cavab nə qalır? 2-4. Yəni D variantı. 4-də də baxır, I have a coffee. Once, yəni bir, burada bir fincan mənasında gedir. Yəni bir kofe içirəm o deməkdir. Yəni bir fincan kofe içirəm deməkdir. 48-ci suala baxır. This is your bread and butter. Bu düzdür. This are your bread and the butter olmaz. This is your bread and the butter olmaz. Yəni bu bread and butter olmalıdır. Başqa bir şey yox. This ilə də olmaz. Çünki bread and butter, yəni ikisi bir götürülür. Yəni cəm yox, tək formasında aydın olur. Yəni bir kimi uyğun gəlir. Dərəksi bir olur. These are your breads-də uzlaşmaz. Cavab nə qaldı? A variantı.